Əli Malik oğlu Feyziyev 1994-cü ildə iyulun 11-də Astaranın Ərçivan qəsəbəsində anadan olub. Ərçivandakı 1 nömrəli məktəbin məzunudur. Ailədə 3 uşaq olublar: 2 qardaş və 1 bacı. Uşaqlığını yaşamadan böyüyüb Əli. Atası xəstə olduğundan ailəsinə kömək etmək üçün sürücü olan əmisinin yanında işləməyə başlayıb. Məktəbi bitirəndən sonra Ərçivan-Astara sərhədin avtobusunda, sonra takside sürücü işləyib. Atasına vaxtsız itirdiyindən ailənin ağırlığını çiyinlərində daşıyan Əli vətən savaşı başlayanda könüllü olaraq cəfəyə yollanır. Əli könüllü öz adını yazdırıb getdi Vətən müharibəsinə. Demədim getmə, özü istədi getdi. Harda da olsaydı, Zəngəleyəndə danışanda deyərdi, "Hardasan?" deyərdi Cəbrayılda olanda deyərdi ki, "Cəlləbaddayəm." Evləklərindən də çox sevdi vətənin. Çox vətənpərvər idi Əli. Həmişə deyirdi ki, əvvəl torpaqlarımızı azad eləyək gərək. Cəbhə bölgəsindən gələn xəbərləri izləyirdi. Müharibə başlayanda quş olub uçmaq istəyirdi cəfəyə. Getdi də. Qəhrəmancasına döyüşüb neçə-neçə düşmənə qan odurdu. Deyirdi ki, yəni biz torpaqlarımızı azad eləyərik. Yəni o buna inanırdı ki, yəni döyüşlərə qatıldı. Yəni yoldaşım çox bəy ən yəni, sıcət göstərib, çox böyük qəhrəmanlıq göstərib. Zəng eləyəndə telefonda danışanda, yəni deyirdi ki, yəni ki, narahat olmayın, özünüzdən məğiyyət olun. E, uşaqları yəni deyirdi, yəni uşaqlarımı yaxşı bax, uşaqlarım sənə əmanətdir, sizə əmanətdir. Mən yoldaşımla qürur duyuram, fəxr edirəm. Mənə qardaş yox, ata əvəzi olub Əli, deyir qardaşı Müslüm. Doğumlarla əlaqə saxlayanda heç vaxt şikayətlənməzdi. Hər zəng eləyəndə: "Müharibədir, hər şey hazır olun. Övladlarım sizə əmanətdir. Qələbə bizimdir. Qarabağı azad edəcəyik." deyərdi qardaşına. Qardaşımla fəxr edirəm. Qardaşım biz atamızı biraz təzətirmişdi, qardaşım o üçlərində mən ata vəzifəyib bu dünyada zəng edib deyərdi həmişə, "Deydik, yaxşı olardı. İnşallah zəfərlə qayıdaram." Addım-badım deyəndə dedi qabağa gedirik, Kəlbəkən şəhəri bəşər, anda irəli gedirik. Zəfərin qazanmasında onun da bir imzası var. Əlinin iki övladı vətəninə əmanət qaldı. 5 yaşlı qızı Mələk və atam kimi igid olacam deyən 7 yaşlı oğlu Ayxan. Şuşaya qalxanda bizə elə ürəydirəy verdi ki, təsəvvür eləyin, düşmən güllələri dayanmırdı. Güllə altında yaralıları, şəhidləri 5-6 kilometr məsafədən gətirərdi. O güllə yağışında heç nə olmadı ona. Şuşa alınan günü Minəmyotun qälpəsindən şəhadətə qovuşdu. Döüş yoldaşı Şəmmistanın dedikləridir. Fizoli Cəbrayil Xodavəndlə eyni yerdə olmuşuq, çiyin-çiyinə döyüşmüşük. 399 nəfər olmuşuq, bəlkə də onun 300 nəfəri Əli'dən o cəsurluğu görüb o döyüşdə həqiqətən vətənnini sevirdi və vətənnini qorumağa can atırdı. Həmişə öndə gedən idi. Həmişə bizə deyirdi ki, biz bu vətəni qorumalıyıq. Biz bu vətən üçün canımızı verməliyik, amma öz torpaqlarımızı azad eləməliyik. Şuşa fatihi Əli Feyziyev ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Cəbrayıl Xan Xocavəndin Şuşanın azad olunmasına görə medallarla təltif olunub. Qeyd eləyək ki, 44 günlü vətən savaşında Astaranın Ərçivan qəsəbəsi 9 şəhid verib. Pərvane Əliyeva, Emil İsmailzadə, Astara